Dostlar, axşamınız xeyir olsun. Xoş gördük hamınızı bir daha Elvin Mirzəli kanalında. Maşallah, bu bizim cücələrdir, təzə çıxıblar. Demək, Bres, Astralop və iki dənə pomponumuz var. Dostlar, bugünkü mövzumuz nədir? Bugünkü mövzumuz yoxdur, çünki bu videonu mən yarışma üçün çəkirəm və başlığı da elə qoyacam daimi izləyicilərimin nəzərinə və elə kommentlərinizdən yenə random vasitəsilə seçərək bir nəfərə o yaponka xoruzumuz var idi, yadınıza gəlirsə ona hədiyə eləyəcəm. Növbəti videolarımızda da, yarışmalarımızda da inşallah bir Brahma xoruzumuz var. İstəyirəm ona hədiyə eləyim və belə gözəl cüzələrimiz olacaq növbəti çıxışlarda. Daimi izləyicilərimizi bax belə şeylərlə sevindirməyə çalışacaq, təsərrüfatlarına dəstək verməyə çalışacaq. Çox adam soruşur, yarışma nə oldu, yarışma nə oldu? Düzdür, vaxtımız az olur yarışmaya görə, amma əsas məqsədimiz açığı, mən istəyirdim, gözlüyüm, görüm. Bizim daimi izləyicilərimiz kimlərdir həqiqətən bizim videolarımızı izləyən? Elə qoy daimi izləyicilərimiz olsun bizim qaliblərimiz. Əksəriyyətiniz bizim daimi izləyicimizsiz. Hamınıza uğurlar arzu edirəm. O yaponka xoruzu kim aparacaqsa Allah xeyrin versin. Bugün bazar günüdür. Deməli, belə eləyək, ayın 3-cü günü gün orta vaxtı, yəni üzümüzə gələn həftənin 3-cü günü gün orta abed vaxtı, belə ərəfələrdə random vasitəsilə seçim eləyərik. 2 günə kommentləriniz nə olacaqsa, həmişəki kimi ad, soyad, atadı yazın, zəhmət olmasa başqa heç nə yazmayın, elə bunu yazın. Və hər kəs bir dəfə yazsın, xayiş eləyirəm, düzdür. Bunu dəfələrlə müraciətdə deməmişdim, amma izləyicilərimiz bunu irad tuturdular ki, olsun. Amma aramızda indiyə qədər bir neçədən belə bir hal olub, bildiyimiz qədər ilə, amma onlar qalib olmuyublar. Xayiş eləyirəm, bir dəfə yazmağınız kifayət eləyir. Belə, çox uzatmayacağım. Xeyirli olsun kim aparacaqsa, ad, soyad, ata adı yazırsınız. Həftənin 3-cü günü inşallah qismət olsa gün orta vaxtı random vasitəsilə qalibimizi seçəcək. Belə, özünüzdən müğayət olun.